Türkiyə lideri Rəcəb Tayyib Ərdoğanın yenidən prezident seçildikdən sonra ilk dövlət səfərini ənənəvi olaraq Azərbaycan etməsi birinci növbədə beynəlxalq aləmə təməlində vahid milli iradənin dayandığı qardaşlığımızın və həmrəyliyimizin əbədi və sarsılmazlığının növbəti mesajı oldu. İki devlet tek millet anlayışıyla bugüne kadar yürüdük. Bugüne kadar yürüdüğümüz bu yolda bundan sonra da kararlı bir şekilde yolumuza devam edeceğiz. Bu sefer bir daha təsdiqlədi ki, Bakı strateji əhəmiyyətiyle Ankara'nın xarici siyasetində birinci yerdədir. Başka sözlə desək, Azərbaycan Türkiye'nin bölgədə qırmızı xəttidir. Şuşa bildirgesinde olduğu gibi oradan da o beyannamenin içeriğinde neler varsa bu beyannamenin içeriğini de inşallah bundan sonraki süreçte başarılı bir şekilde gerçekleştirmeye, devam ettirmeye olan inancımız tamdır. Bunda da taviz yok. Türkiye ve Azerbaycan bundan sonra da harici siyasette vahid mövqeden çıxış edecek. Bu siyaset kardeş devletlerle yanaşı, bütünlükte bölgenin gelecek inkişafında, sülh ve tehlikesizliğin teminatında olduqca mühüm amildir. Türkiye ve Azerbaycan prezidentlerinin Bakıda Hərbi Hava Qüvvələrinin yeni mərkəzi komanda məntəqəsinin açılışında birgə iştirakı qardaş dövlətlərin hərbi sahədə güclənən əlaqələrinin təzahürüydü. 44 günlük vətən müharibəsi ilə dünya hərb tarixinə yeni səhifə yazan Azerbaycan ve ordusu NATO'nun güclü silahlı qüvvələrindən olan Türkiye müdafiə sənayesində əməkdaşlığını genişləndirəcək. Ölkələrimizə qarşı məkirli planlar düşünənlərə bir daha aydın oldu ki, bundan sonra da heç bir qüvvə Azərbaycan ve Türkiye ile ultimatum diliyle danışa bilmeyecek. Bu yıl 16 birgə hərbi tədbiqat keçirilecektir. Onlardan 6'sı artık keçirilmiştir. Mən 2. Qarabağ müharibəsindən sonra demiştim ki, Azərbaycan ordusu Türkiye modeli əsasında bundan sonra inkişaf edəcək və biz bunu indi əyani şəkildə görürük. Azərbaycan və Türkiyə prezidentləri Bakıda səsləndirdikləri mesajlarla beynəlxalq aləmə bir daha bəyan etdilər ki, ölkələrimiz qarşıya qoyduqları hədəflərə çatmaqda israrlıdır və bunun üçün kifayət qədər gücümüz, siyasi iradəmiz və maliyyə imkanlarımız var. Zəngəzur koridorunun tezliklə açılması haqqında fikir mübadiləsi apardıq. Bu məsələni müzakirə etdik. Zəngəzur dəhlizinin açılması qaçılmazdır. Nə qədər tez olsa o qədər yaxşıdır. Hər halda biz bu istiqamətdə öz səylərimizi artıracağıq və bu koridorun açılması bütün ölkələr üçün yeni imkanlar açacaq və bölgədə işbirliyi məsələlərinə də müsbət təsir göstərəcəkdir. Avropanın enerji xəritəsini dəyişən Azərbaycan Türkiyə ilə birgə iqtisadi sahədə həyata keçirməyə planlaşdırdığı nəhəng layihələrin konturlarını da müəyyənləşdirdi. Türkiyə üzərindən Avropa ölkələrinə Azərbaycanın qaz ixracı artmaqdadır. Buna da böyük tələbat var. Və enerji sahəsində bizim işimiz təbii qaz məsələsi ilə məhdudlaşmır. Biz bugün yenilənən, yəni bərpa olunan enerji növləri üzrə əməkdaşlıq haqqında fikir mübadiləsi apardıq. Azərbaycan və Türkiyə prezidentləri gələcək nəsil üçün qardaşlığımızın, birliyimizin və həmrəyliyimizin yeni strateji yol xəritəsində müəyyənləşdirir. Başqa sözlə desək, qardaş dövlətlər həm də xalqlarımızın gələcək inkişafını təmin edəcək etibarlı, intellektual, zəkalı baza formalaşdırır. Bu istiqamətdə Texnofestdə atılan mühüm addımlardan sonra növbətisi Türkiyə-Azərbaycan Birgə Universitetinin yaradılmasıdır. İnşallah Türkiye-Azerbaycan arasında böyle bir üniversiteyi kurmanın artık geciktiğini aynen yaşadık. Artık bunu başaracağız ve böylece Azeri gençlerimiz Türkiye'ye rahatlıkla gelebilecekleri gibi Türk gençleri de aynı şekilde Azerbaycan'daki üniversitede okuma şansını elde edecekler. Ve nihayet
Qardaş dövlətlər xarici siyasətlərində Türk dünyasının inkişafını prioritet istiqamət elan edib. Bakıdan səslənən bəyanatlar bir daha göstərdi ki, Türk dünyasının gələcəyi daha aydındır. Türkiyə-Azərbaycan birliyi xalqlarımız üçün önəmlidir, bölgə üçün, Türk dünyası üçün önəmlidir. Əminəm ki, gələcək illərdə bu birlik daha da güclənəcək və bizi yeni uğurlar, yeni qələbələr gözləyir. Südabə Cahangirli, Vüsal Orucov, Aztele Xəbər.